Vüqar Səfərli həbs edilib. Kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna, dövlət büdcəsindən ayrılan vəsaitlərin xərclənməsi zamanı aşkar edilmiş qanun pozuntuları ilə əlaqədar Hesablama Palatasından daxil olmuş materiallar üzrə Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Baş Prokurorluqdan verilən məlumata görə aparılmış istintaqla kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun sərəncamında olan əmlakın həmin qurumun icraçı direktoru və əməkdaşlarına digər şəxslərlə əlbir olmaqla həbsinə qərar verilib. Qeyd edək ki, bu məlumat Qafqaz İnfo-ya istinadən çatdırılır.